72 yaş tamam olur. Allah tüm annemleri korusun. Allah'ım sıra sana sağ olun. Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aktyor Fərda Xudaverdiyev sosial şəbəkədə atası ilə bağlı paylaşım edib. Axşam Nöqtəsi xəbər verir ki, sənətçi valideyni Akif bəyin 72 yaşının tamam olduğunu bildirib. Aktyor paylaşımına Allah bütün valideynləri qorusun sözlərini yazıb. Qeyd edək ki, görüntülərdə Fərdanın anası və oğulları da yer alıb.